Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Köhnə Tağlar kəndindəki antiterror əməliyyatında əsir alınmış ikinci erməninin də kimliyi müəyyənləşib. Oxu24.com xəbər verir ki, bu Ermənistanın paytaxtı İrəvanın sakini hərbi xidmətə çağırılandan sonra Qarabağa göndərilmiş 19 yaşlı Erik Arşakoviç Qasvaryandır. O da əvvəl Cəbrayılda olub, sonra Hadrut'a göndərilib. Oktyabrın 12-sindən bəri ondan xəbər yoxdur. İl noyabr ayının 26-sında işğaldan azad olunmuş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbiçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülmüş, 2 nəfər yaralanmış. Dekabrın 8-sində həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü avadanlıqlarının quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu həlak olmuş və Azersel şirkətinin əməkdaşı ağır yaralanmışdır. Oxu24.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin birgə məlumatında bildirilir. Qeyd olunan nəzərə alınaraq, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidməti həmin ərazidə antiterror əməliyyatı keçirmə məcburiyyətində qalıb. Ermənistanın bəzi rəhbər şəxslərinin və erməni kütləvi informasiya vasitələrinin bu kimi hallara görə Rusiya sülhməramlı qüvvələrinə və Azərbaycan tərəfinə qarşı əsassız iddialar irəli sürməsi qəbul edilməzdir. Ermənistanın bəzi rəhbər şəxslərinin və erməni kütləvi informasiya vasitələrinin Rusiya sülhməramlı qüvvələrinə və Azərbaycan tərəfinə qarşı əsassız iddialar irəli sürməsi qəbul edilməzdir. Oxu24.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin birgə məlumatında bildirilir. Ermənistan tərəfi üç tərəfli bəyanatın müddəalarının yerinə yetirilməsini təmin etməli, atəşkəs rejiminin qorunmasına və sülhün təmin olunmasına dəstək verməli, ərazidə qalmış erməni silahlı dəstələri və Ermənistan silahlı qüvvələri qalıqları vasitəsilə təxribatların törədilməsi, vəziyyətin qəsdən gərginləşdirilməsi və bu kimi halların ölkə daxili siyasi məqsədlər üçün istifadə edilməsi cəhdlərindən çəkinməlidir. Azərbaycan Respublikası üç tərəfli bəyanatın müddəalarına sadiq qalaraq Rusiya Federasiyası sülhməramlı qüvvələri ilə sıx əlaqələndirmə və əməkdaşlıq şəraitində regionda sülhün təmin olunması üçün səylərini davam etdirir, deyə məlumatda qeyd edilir. Qeyd edək ki, 10 noyabr 2020-ci ildə Azərbaycan Respublikası Rusiya Federasiyası prezidentlərinin və Ermənistan baş nazirinin imzaladığı bəyanata əsasən atəşkəsin elan olunmasından sonra Azərbaycanın Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal şərq hissəsində meşəli ərazidə bəzi erməni silahlı birləşmələri qalıb. Ermənistanın rəsmi dairələrini istinadən erməni kütləvi informasiya vasitələrinə sözü gedən silahlı dəstələrin meşəli ərazidə azmış vəziyyətdə olduğu barədə məlumat verilmişdi. Onların ərazidən çıxarılması üçün Ermənistan tərəfi Rusiya Federasiyası sülhməramlı qüvvələrinin komandanlığına müraciət etmişdi. Azərbaycan tərəfi haqqında bəhs olunan erməni silahlı dəstələrinin ərazidən çıxarılması ilə bütün şərait təmin olunmuşdur. Rusiya sülhməramlı qüvvələrinin hərbi qulluqçuları ağır hava şəraitində həmin əraziyə gələrək səs gücləndirici vasitələrlə meşəli ərazidə olan erməni silahlı dəstələrinə müraciət etmiş və onların ərazidən təxliyəsi üçün zəruri tədbirlərin görüldüyü bildirilmişdir. Ümumiyyətlə, Rusiya Federasiyası sülhməramlı qüvvələri atəşkəs rejiminin qorunub saxlanması və itkin düşmüş azmış olduğu iddia olunan erməni hərbiçilərinin ərazidən təxliyəsi üçün məsuliyyətlə və yüksək peşəkarlıqla öz üzərinə düşən vəzifələri yerinə yetirmişdir. Həmin erməni silahlı dəstələri ərazini tərk etməmiş, əksinə döyüş mövqeləri yaratmış və son günlər qeyd olunan ərazidə Azərbaycan tərəfdən mülki xidmətləri həyata keçirən şəxslərə və hərbi qulluqçulara qarşı terror, təxribat və diversiya əməllərini törətmişlər. Belə ki, 2020-ci il noyabr ayının 26-sında işğaldan azad olunmuş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbiçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülmüş, 2 nəfər yaralanmış. Dekabrın 8-sində həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü avadanlıqlarının quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu həlak olmuş və Azersel şirkətinin əməkdaşı ağır şəkildə yaralanmışdır.
Hadrutun köhnə tağlar kəndindəki əməliyyat zamanı əsir alınmış silahlı erməni terrorçusunun birinin kimliyi bəlli oldu. O 24.com xəbər verir ki, o Ermənistan İçməzin rayonunun hərbi xidmətə çağırılaraq Qarabağa göndərilmiş 18 yaşlı Albert Grigoryevich Grigoryandır. Valideynləri videonu görən kimi onu tanıyıblar. Albert Cəbrayılda olub, sonra Hadruta yollayıblar. Onunla əlaqə oktyabrın 15-də kəsilibmiş. Azərbaycanın müzəffər ordusunun 44 günlük savaşından sonra işğalçı Ermənistan hər tərəfli iflas durumuna düşməkdədir. 10 illərlə torpaqlarımızda qanunsuz məskunlaşmış qaçqın adlandırılan ermənilərdən əlavə, qəsibkar ölkənin öz ərazisində yaşayan ermənilər də gündən-günə daha da ağırlaşan həyat şəraitinə şikayətlənirlər. Geri Sabahas xəbər verir ki, Laçın və Qubadlı rayonları ilə sərhəddə yerləşən Sünik, Mərzinin, Xınzırək, Teyx, Yorunzur və digər kəndlərinin sakinləri artıq çox sayda malqara saxlamaq imkanından məhrum olduqlarını bildirirlər. Buna səbəb kimi 1990-cı illərdən bəri işğal altında saxladıqları Qubadlı, Cəbrayıl, Füzulinin boş, Münbit və rahat otlaqlarının əllərindən çıxması göstərilir. Bu haqda erməni müxbirə danışan Xınzırə kəndinin meri Ervand Malun səyasızcasına adı çəkilən Azərbaycan ərazilərini tarixi erməni torpaqları adlandıraraq onların əldən çıxmasına təəssüflənir. O bildirir ki, indiyədək buradakı erməni kəndlərinin hər biri yüzlərlə iri və xırda buynuzlu heyvan saxlayaraq onları kənddən 15-20, hətta 50 kilometr uzaqlıqda Qubadlının, Cəbrayılın boş otlaqlarını yemləyirdilər. Azərbaycan ordusu sərhədləri bağladıqdan sonra isə onlar bundan məhrum olurlar. Ona görə də hazırda heyvanlara dəyər dəyməzinə 5-6 dəfə ucuz qiymətə satmağa məcbur olurlar. Çoxları işsizliyə, dolanışıq ucbatına kənddən köçməyə başlayıb. Qonşu Tex kəndində də oxşar durumdur. Kəndin sakinlərindən biri bildirib ki, indiyədək 50-60 min malqaranın saxlandığı kənddə hazırda yalnız 5-10 min heyvan qalıb. Şərqi Aralıq dənizində Türkiyəyə siyasi cəbhədə ulduzan Yunanistan qardaş ölkənin dənizləri idarə etməsindən qorxuya düşüb. Redaktoras xəbər verir ki, Türkiyənin meydanda və masadakı məğrur duruşu Yunanistanı küncə sıxışdırmağa davam edir. Yunanistanın Beynəlxalq Təhlükəsizlik Mərkəzinin sözçüsü bir sıra maraqlı açıqlamalar verib. Onun sözlərinə görə, əgər rəsmi Ankara uğurlu olarsa, Qara dəniz və Süveyşdən Orta Aralıq dənizi yollarına qədər olan ərazini idarə edəcək. Son 20 ildə Türkiyə hərbi donanma və müdafiə sənayesini inkişaf etdirmək üçün yüksək məbləğlər sərf edib. Eyni zamanda son 6 ildə Afrika qitəsində 26 səfirlik açıb. Malayziya və Pakistan kimi ölkələrlə müdafiə və iqtisadi ortaqlıqlar qurub. Sakit okeanına çatmağa nail olub. Tək Bakıda deyil, Respublikamızın bütün ərazisində 16 inzibati ərazi vahidində sərtləşdirilmiş karantin rejimi dövründə hərəkət məhdudlaşdırılacaq. Bütövlükdə bu müddət ərzində gücləndirilmiş nəzarət profilaktik tədbirləri ən yüksək səviyyəyə çatdırılacaq. Yeni Sabahas xəbər verir ki, bunu Real Interview müsahibəsində Daxili İşlər Nazirliyinin şöbə rəisi Elşad Hacıyev deyib. Elşad Hacıyev sərtləşdirilmiş karantin rejimi dövründə qurulacaq postlardan da danışıb. Bakı Yevlax Şamaxı, Qazax Gürcüstan Bakı, Sumqayıt Bakı Abşeron, Bakı Quba yolunda, eləcə də paytaxtda həm stasionar postlar, həm də qəfiləti dəyişən mobil postlar olacaq. Piyada narayadlarında polis və daxili qoşunların hərbi qulluqçuları xidmət aparacaqlar. Avtopatrullarda xidmət, yəni post patrul xidmətləri təşkil olunacaq. Əvvəlki təcrübə əsas götürülərək bu iş icra ediləcək. Daxili İşlər Nazirliyinin rəsmisinin sözlərinə görə Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olan şəxslər icazə egov.az portalı və 8103 SMS xidmətində, eləcə də e-təbibdə təsdiqlənmiş icazələr olduqda həmin şəxslərin öz avtomobilləri ilə hərəkətinə heç bir məhdudiyyət qoyulmayacaq. Pakistanda polis bölməsinin yaxınlığında törədilmiş partlayış nəticəsində azı 25 nəfər xəsarət alıb. Redaktoras xəbər verir ki, bu barədə Sama telekanalı yerli polis istinadən xəbər verir. Qeyd edilir ki, hadisə Rawalpindi şəhərində baş verib. Xəsarət alanlar arasında uşaq da var. Uşaq da daxil olmaqla zərər çəkənlərdən üçünün vəziyyəti ağırdır. Məlumata görə, yaralılardan üçünə hadisə yerində tibbi yardım göstərilib. Polisin ilkin məlumatına görə, hadisə qumbara partlayışı ilə törədilib. Ərazi polis tərəfinin əhatəyə alınıb təhqiqat aparılır.
Dünyanın keçdiyi yol onu göstərdi ki, sərt karantin rejimindən dərhal sonra daha çox yüksələn xətlə virusa yoluxma halı baş verir. Bu sözləri redaktor Azay ekspert Natiq Cəfərli sərtləşdirilmiş karantin rejimi ilə bağlı danışarkən deyib. O bildirib ki, sərt karantin rejimi öz-özlüyündə virusa qarşı mübarizədə çarə deyil. Dünya mart-aprel aylarında niyə buna getdi? Çünki səhiyyə sistemi hazır deyildi. Xəstəxanalarda çarpay sayını artırmaq, çoxlu dərman istehsal etmək və virusu öyrənmək lazım idi. Dünya ölkələri ilkin karantin rejimindən dərslər çıxardılar. Bizdə isə yenidən eyni şey təkrarlanır. Bunun bir nəticə verəcəyini düşünmürəm. Ola bilsin ki, təqribən 10 gündən sonra virus yoluxanların sayı yenidən azalsın. Lakin karantin rejimi aradan qalxan kimi yenidən yüksəlişə doğru gedəcək. Biz sadəcə virusun yayılma alqoritmini bir müddət saxlaya bilərik. Amma bu saxlamanın da nəticəsi olaraq xəstəxanalara və tibb sistemini daha yaxşı vəziyyətə gətirməli idi. Əgər bu edilmirsə, karantin rejiminin də bir mənası yoxdur.